Brüsseldə Amerika Birleşmiş Ştatları Avropa İttifaqı Ermənistan görüşü baş tutub. Ermənistanın baş naziri Nikol Paşinyan, Amerika Birleşmiş Ştatları dövlət katibi Antony Blinken, Avropa Komissiyasının prezidenti Ursula von der Leyen, Avropa İttifaqının xarici məsələlər üzrə ali komissarı Joseph Borrell görüşdən sonra bəyanatlarla çıxış ediblər. Ursula von der Leyen bildirib ki, Avropa Ermənistanın Rusiyaya qarşı sanksiyalardan yayılma ilə mübahisədə göstərdiyi səyləri alqışlayır. O həmçinin qeyd edib ki, təşkilat 4 il ərzində Ermənistana 270 milyon avro məbləğində grant ayıracaq. Antony Blinken də çıxış edərək qeyd edib ki, Ağ Ev Ermənistan baş nazirinin idarəçiliyinə və iqtisadi islahatlara uyğun olan səylərə sərmayə qoyur və İrəvana 65 milyon dollardan çox yardım etməyi planlaşdırır.